بسم الله الرحمن الرحيم. يا خير هاد للأنام تسامى عطفا على من ذاب فيك غرام. بسم الله الرحمن الرحيم وبه نستعين إنه خير ناصر ومؤين وصلى الله على سيدنا ونبينا محمد وآله الطاهرين. سلام عليكم ورحمة الله. هر وقتınız خيرلي olsun aziz tələbələr. Bizi izləyən müsəlman bacı və qardaşlar, elhamdülillah yenə Allah tövfiq verdi. Siz aziz mömin və mütədəyyin bacı və qardaşların xidmətindəyik. Bugünkü dərsimizdə ölümdən sonrakı həyat barəsindədir. Keçən dərslərdə bir sıra məlumatları siz əzizlərin nəzərinə çatdırdıq. Bugünkü dərsimizdə də yenə öləndən sonra, öldükdən sonra insanların bərzəx aləmində olan həyatları barəsində bir sıra məlumatları siz əzizlərin nəzərinə çatdıracaq. Öləndən sonrakı, yəni bərzəx aləmində olan həyat barəsində bizim hədislərdə bir məsələyə də toxunulub, o da bundan ibarətdir ki, bərzəx aləmində olan həyat, öldükdən sonrakı həyat ictimai bir həyat deyil, bəlkə fərdi bir həyatdır. Mən buna qısa izah gətirim. Baxın, biz insanlar bu dünyada, dünya aləmində yaşayanda istər-istəməz ictimaiyyətdə yaşayırıq və filosoflar da buyurublar ki, İnsan mədəniyyum bittəbdir, yəni insan təbiət baxımından, yaradılış baxımından ictimai bir varlıqdır və ictimaiyyətdə yaşamağa möhtacdır, ehtiyaclıdır. Və ictimaiyyətdə yaşayan bir insan təbii ki, bəzi məsələlərdə, bəzi ehtiyaclarını aradan qaldırmaq üçün digər insanlardan kömək almağa ehtiyacı var və yaxud da digər insanlara kömək etməyə məcburdur. Məsələn, əgər bir insan müəllimdirsə, bu müəllimin artıq işi təlim etməkdir, təlim və tərbiyədir. Həmin müəllimin taksiyə ehtiyacı var, əgər öz maşını yoxdursa. Və yaxud da taksi deməyək, bir yaşadığı bir məntəqədə öz ehtiyaclarını təmin etmək üçün bir mağazaya ehtiyacı var. Yəni, mağazada bəzi məhsulatlar almaq üçün gərək onun yaşadığı bir yerdə bir mağaza olsun, onun ehtiyaclarını o mağazadan, onun ehtiyacları mağaza vasitəsilə təmin olunsun. Və yaxud da özü ki, doktor deyil, bəzən xəstələnir, bunun doktora ehtiyacı var. Və həmin doktorun ola bilsin, bir övladlarını təlim və tərbiyyət etmək üçün müəllimə ehtiyacı olsun. Bir bənna lazımdır, bir taksici lazımdır, bir mağazacı lazımdır. Ümumiyyətlə, cəmiyyətdə yaşamaq üçün hərənin özünün bir məşğuliyyəti var, bir sənəti var, bir vəzifəsi var. Bütün insanlar ictimaiyyətdə yaşayanda başqa insanların köməyinə ehtiyac var və öz ehtiyaclarını aradan qaldırmaq üçün digərlərindən kömək alır. Bütün insanlar bu qanuna, ictimai qanunlara tabidirlər. Lakin bərzəx aləmində olan həyat biraz fərqlidir. O da budur ki, hər bir insan fərdi olaraq başqalarından kömək ala bilməyəcək, öz fərdi həyatında, öz fərdi həyatı əsasında yaşayışın qiyamətə qədər davam etdirəcək. Bu mənaya ki, baxın, orada insan bu dünyada etdiyi əməllərin nəticəsini görəcək və nə qədər ehtiyacları vardırsa, öz əməllərinin sayəsində, öz dünyada etdiyi əməllərin sayəsində o ehtiyaclarını təmin edə biləcək və orada olan insanların, yəni bərzəxdə olan insanların köməyi buna dəyə bilməyəcək. Belə olmayacaq ki, məsələn, bəzi problemlərin, müşkillərin, məsələn, cəza veriləcək ki, buna başqalarının köməyi buna dəysin və buna nicat verilsin. Belə bir şey yoxdur, yalnız şəfaət məsələsi var. İnşallah şəfaət barəsində də gələn dərslərimizdə bəhs edəcək ki, şəfaət qiyamətə aiddir, yoxsa bərzəx aləminə də şamil etmək olar. Bu barədə bəhs var. Hər halda
bərzəx aləminin xüsusi, bərzəxdə olan həyatın, yaşayışın xüsusiyyətlərindən biri budur ki, ora fərdi bir yaşayışdır. Orada insan öz ehtiyaclarını fərd olaraq gərək təmin etsin, başqalarından kömək ala bilməyəcək. Bu birinci məsələ. İkinci məsələ bundan ibarətdir ki, bərzəxdə yaşayan insanlar təbii ki, bir-birləri ilə görüşmək imkanı olacaq, orada bir-birlərindən görüşmək olacaq, lakin belə olmayacaq ki, onun ehtiyaclarını aradan qaldırsın. Bir məsələ istisnadır, bərzəx aləmində təkamül vardır. Yəni, insanlar edə bilərlər, məxsusən də bu möminlərə aiddir, orada bəzi çatışmamazlıqlarını mənəvi baxımdan bəzi çatışmamazlıqları aradan qaldırsınlar. Bu barədə də bizim hədislərimiz var, inşallah işarə edəcək. Lakin bu hədislərə əsasən qəbul olunmuş bir məsələdir ki, bərzəx aləmində möminlər bir-birləri ilə görüşəcəklər, bir-birlərinin əhvalatını soruşacaqlar. Lakin əgər onların çatışmayan cəhəti olsa, bunlar onun nəsə dərdinə dəyə bilsin, belə bir şey yoxdur. Hədisdə belə gəlmişdir ki, İnnəl-ərvahə fi sifətil əhsad. Hədisdə belə gəlmişdir ki, İnnəl-ərvahə fi sifətil əcsadi fi şəcərətin min fil cənnəti təarəfu və təsaəlu. Bu cür ruhlar cəsədlər şəklində, cəsədlər sifətində, yəni bədənin sifətində olanlar fi şəcərətin fil cənnətdə olan bir ağacda. Təarəfu, bir-birlərin orada yaşayan ruhlar bir-birlərin tanıyarlar və təsaəlu, bir-birindən bəzi şeyləri soruşarlar. Hətta bu qədər var. Fə izə qədimətir ruhu ələl ərva. Vəxti ki, bir insan təzə dünyasını dəyişdi, bir ruh getdi, öbürsü ruhlara, bərzəx aləmində olan ruhlara qoşuldu, yəqulu, dəuha, bəzilər gəlib onlardan soruşarlar ki, flankəs dünyasını dəyişdi, flankəs dünyasını dəyişmədi, bu cürə soruğu sual eləyərlər, amma onlara deyirlər ki, dəuha, fə innaha qəd əflətət min havlin əzimin. Onu hələ biraz qoyun, istirahat eləsin. Təzə ölümün çətinliyindən bu nicat tapmışdır. Qəbir əzabından təzə nicat tapmışdır. Qəbir sıxıntısından təzə bu nicat tapmışdır. Az onu sorğu sual edin. Bu icazə verin, biraz istirahat etsin. Sümmə, biraz bir müddət keçəndən sonra yəsəlunəhə, ondan soruşarlar ki, ma fəələ fulanın, flankəs necə oldu? Ki, dünyasını dəyişməmiş insanlardan soruşarlar ki, filan kəsi ki, dünyada var idi, o necə oldu? Fəin qalət ləhum tərəqtuhu həyyən. Əgər təzə gələn ruh, təzə dünyasını dəyişməmiş insan desə ki, bəli, onu diri qoydum, hələ o dünyada yaşayır. Bu surətdə ona irtəcəb hu, ümid bəsləyərdilər ki, inşallah ki, o da dünyasını dəyişəndən sonra bərzəxin cənnətinə daxil olar. Yəni, bizim olduğumuz yerə gələrlər. Amma və in qalət ləhum qəd hələqə, əgər o ruh desə ki, o da dünyasını dəyişdi, bu surətdə qalı deyərlər qəd həva, artıq o cəhənnəmə, yəni bərzəxin cəhənnəminə da, yəni bu dünyasını dəyişibsə, biz olan məkana, möminlər olan məkana gəlməyibsə, artıq o həlak oldu, onun vəziyyəti xoşa gələn deyildi. Yəni bərzəxin artıq cəhənnəm hissəsinə daxil olmuşdur. Bunlar hamısı bizim rivayətlərimizdə gəlmişdir ki, orada mömin ruhlar bir-birlərindən görüşərlər, bəzi sorğu sualları edərlər, danışarlar, amma orada olan yaşayış fərdi bir yaşayışdır. Nə baxımdan fərdi yaşayışdır? Yəni, hər insan özü öz əməlinin məhsulundan qidalanar, öz əməlinin məhsulunu görər. Başqası buna nəsə kömək olsun, bu mənada yox. Təkamül mənəvi baxımdan möminlərə veriləcəkdir, icazə veriləcəkdir ki, bir insan orada əhl-i beytdən, digər tohidi məariflərdən bəhrələnsin, mənəvi baxımdan tərəqqi etsin, bu vardır. Amma insan öz əməlinin məhsulunu orada dadacaqdır. Yəni, əgər müəyyən bir məqama yetişibsə, özünün bu dünyada etdiyi əməli sayəsindədir. Əgər hər hansı bir çətinliyə də düçar olubsa, o da öz əməlinin nəticəsindədir. Orada artıq bəzi insanlar bəzilərinə kömək edə bilməyəcəklər. Amma bu qədər var, möminlər bir-birlərinin kənarında oturarlar, bir-birlərindən sorğu sual edərlər. Hətta Saffat surəsinin bir ayəsinin təfsirində belə gəlmişdir.
Saffat surəsinin 50-ci ayəsində Allah Mütəala belə buyurur. Fəəqbələ bəzuhum ələ bəzın yətəsəəlun. Yəni, cənnətdə bəzi möminlərin qarşısında oturarlar, bir-birlərindən bəzi şeyləri soruşarlar. İmam hədisdə belə gəlmişdir ki, İmam Sadiq Əleyhisselam buyurur, yətəsəəlunə ənil fəzail vəl məarif. Onlar ki, bir-birinin müqabilində əyləşiblər, danışırlar, sorğu-sual edirlər. Nədən sorğu-sual edərlər? Bir-birindən əhl-i beytin fəzilətindən, dini məariflərdən, tohidin həqiqətlərindən bir-birlərindən soruşarlar. O şəxslər ki, məlumatları azdır, məlumatı olan insanlardan bəhrələnənlər və mənəvi baxımından bərzəx aləmində tərəqqi edərlər. Bu, bizim hədislərimizdə gəlib, Təfsiri Safi kitabı 4-cü cild 269-cu səhifə. Hətta kafirlər də barəsində də vardır. Yəni, bərzəxdə ki, bəzilərin yerləri yaxşı olmayacaq, bərzəxin cəhənnəminə daxil olacaqlar. Orada da kafirlər barəsində var ki, yətəlaqunə, onlar da bir-birlərindən görüşərlər və yətəarəfunə, hətta bir-birlərin tanıyarlar ki, filan kəsdir, filan kəsin oğludur. Bunlar bir-birlərini tanıyarlar. Lakin möminlərin orada bir-birlərindən görüşməsi onlar üçün bir ləzzət olar. Mənəvi bir tərəqqi olar, lakin kafirlərin orada bir-birləri ilə görüşməsi bir növ əzab olar, həsrət olar, mənəvi tənəzzül olar. Bu da bir məsələ ki, bərzəx aləminə aiddir. Başqa bir məsələyə də işarə edim, o da bundan ibarətdir. Biz ki, dedik ki, bərzəx aləmində hədislərə əsasən bəzi insanlarla görüşə biləcəklər, bərzəxin cənnətinin də müxtəlif dərəcələri vardır. Əgər bir nəfər əməlləri, mömin olmağına baxmayaraq, əməlləri o qədər də bunu ali məqamlara, ali dərəcələrə çatdırmayıbsa, dərəcəsi aşağı olan bir şəxs eləyə bilməz dərəcəsi yuxarı olan bir şəxslə görüşsün. Bəli, o istəsə gəlib görüşə bilər. Yəni, mənəvi baxımdan, dərəcə baxımdan, mərtəbə baxımdan əgər bir nəfərin məqamı çox alidirsə, əgər o istəyərsə, məqamı aşağı olan insanlarla görüşə bilər. Onun üçün məhdudiyyət yoxdur. Lakin mərtəbəsi, dərəcəsi, məqamı aşağı olan bir şəxs yuxarı məqamlı insanın dərəcəsinə yetişə bilməz. Çünki onun ləyaqəti yoxdur o məqama gedməyə. Bəs bu ki, biz hədislərə əsasən dedik ki, bərzəx aləmində bəzi insanlar görə bilərlər, bəzi möminlər görə bilərlər. Bir surətdə bu düzgündür ki, onların dərəcələri eyni olsun, məqamları eyni olsun, amma əgər məqamları fərqli olarsa, məqamı yuxarı olan şəxs istəyərsə, məqamı aşağı olan şəxsi ziyarət edə bilər. Amma məqamı aşağı olan şəxs heç vaxt məqamı ali olan, yuxarı olan şəxsi görə bilməz, ziyarət edə bilməz, məgər ki, o şəxs özü istəsin. Bu barədə də gözəl hədis vardır. Əbu Bəsir İmam Sadiq əleyhissalamdan soruşur ki, Əynə ərvahul müminin, möminlərin ruhları hardadır? Onların, yəni dünya, mömin insanlar dünyasını dəyişəndən sonra onların ruhları harda qərarlaşır, məskunlaşır? İmam Sadiq əleyhissalam buyurur ki, Ərvahul mümininə fi hucuratin fil cənnə. Mömin insanların ruhları cənnətdə, yəni bərzəxin cənnətində xüsusi dərəcələrdə, xüsusi otaqlardadırlar. Yəkulunə min təamiha, orada onlara verilən nimətlərdən bəhrələnirlər. Və yəşrəbunə min şərabiha, orada onları sirab edirlər behiştin suları ilə. Və yətəzavərunə fiha, və onlar orada bir-birlərinin ziyarətinə gedirlər. Bu bir dəlildir ki, orada ziyarət etmək, bir-birinin görüşünə gedmək mövcuddur. Amma bəzi hədisləri nəzərə alanda işarə olunub ki, bunlar mutləq deyil. Bəlkə əgər məqamlar, dərəcələr eyni olarsa, bir-birlərindən görüşmək mümkün olar. Əgər dərəcə yuxarı olarsa, məqam yuxarı olarsa, o istəsə, aşağı məqamda olan insanları ziyarət edə bilər, amma əksi doğru deyil. Bu hədis Bəhar-ül Ənval kitabının 6-cı cildinin 234-cü səhifəsində nəql olunmuşdur. Bu barədə bir məsələyə də işarə edim, o da bundan ibarətdir ki, insanlar dünyasını dəyişəndən sonra ki, bərzəx aləmində onların ruhları gedir, hədislərə əsasən mömin ruhlar və günahı olmayan ruhlar, imanlı şəxslərin ruhları Vadiyüs-Səlamda qərarlaşır. Vadiyüs-Səlam bildiyiniz kimi hal-hazırda Nəcəf şəhərində yerləşir, böyük bir qəbrəstanlıqdır.
Bütün mümin ruhlar hədislərə əsasən hamısı orada məskunlaşır. Lakin bizim dediyimiz bu Vadüs-Səlam ki, həmin qəbrəstanlıqdır, həmin qəbrəstanlıq o torpaqda cəm olur, yoxsa Vadüs-Səlam həmin yerin bir mənəvi bir məqamıdır ki, artıq o ola bilsin neçənci göydə qərarlaşsın. Bu barədə alimlər arasında fikir ayrılığı var. Hər halda bizim hədislərə əsasən bütün ruhlar, mömin ruhlar dünyasını dəyişəndən sonra Vadüs-Səlamda cəm olurlar. Bu barədə gözəl bir hədis var İmam Sadiq əleyhissalamdan. İmam Sadiq əleyhissalam buyurur ki, Əmə ənəhu la yəbqə müminin fi şərqil ərzi və qərbiha. Bilin və agah olun ki, elə bir mümin yoxdur, istəyir dünyanın məşriqində olsun, ya dünyanın qərbində olsun. Dünyasın dəyişəndən sonra, illa həşərəllahu ruhəhu ilə Vadüs-Səlam. Allah mütəala onun ruhun Vadüs-Səlama göndərir. İstəyir məşriqdə yaşasın və yaxud da məğribdə yaşasın. Ravi deyir ki, mən İmam Sadiq əleyhissalam bu cümləni buyuranda dedim ki, soruşdum ki, və əynə Vadüs-Səlam? Vadüs-Səlam haradadır? Yəbnə Rəsulullah imam buyurdu, Zəhrül Kufə. O zaman İmam Sadiq əleyhissalam buyuran zamanda hələ Nəcəf şəhəri şəhər şəklində bərqərar olmamışdı. Hətta İmam Sadiq əleyhissalamın öz zamanında İmam Əli əleyhissalamın mübarək qəbri kəşf olundu, insanlara çatdırıldı ki, filan yerdədir. O vaxtda Nəcəf şəhəri yox idi, amma Kufə şəhəri var idi. İmam Sadiq əleyhissalamdan bu sual olunanda İmam Sadiq əleyhissalam buyurdu ki, Vadüs-Səlam Zəhrül Kufə, yəni Kufənin arxasında olan bir təpədir. Əma innikə ənni, İmam Sadiq əleyhissalam buyurdu ki, bilin və acən, sanki mən görürəm orada mömin insanların, ruhların, hələqun, qoğudun, onlar orada bir-birləri müqabində əyləşiblər, yətəhəddəthunə bir-birləri ilə danışırlar. Bu hədisi də Kuleyni Kafi kitabının 3-cü cildinin 243-cü səhifəsində nəql etmişdir. Bu barədə başqa hədislərimiz də vardır, amma təəssüflər olsun, vaxtımız tamam oldu. İnşallah gələn dərsimizdə yenə bərzəx aləminə aid olan bəzi məsələlərdə siz əzizlərin nəzərinə çatdıraram. Və səlamu aleykum və rəhmətullahi və bərəkatuh. Allahümmə salli alə Muhammedin və əli Muhammed. اللهم صل على محمد وآل محمد.